Vətəndaşlara pulsuz verilməli olan müalicə paketleri, hansı ki indi deyirlər, çatışmadığı üçün ancaq imtiyazlı xəstələrə verilir, apteklərdə satışa çıxarılıb. CHP.info haber verir ki, bu barədə həkim Qalib Əsədov Facebook hesabında yazıb. Bu qədər də yox da, sizin gözünüz nə vaxt doyacaq, deyə o əlavə edib. Qeyd edək ki, paketlərdə hətta təbbin göstərişi də var. Paket ilkin müalicə üçün nəzərdə tutulub. İçində vitamin D-C kimi preparatlar var. Məsələ ilə bağlı məlumat yayan təbib bildirib ki, həmin paketlər təbbə məxsus deyil. Təbib yalnız regionlarda evdə müalicə alan xəstələri dərmanlarla təmin edir və həmin dərman paketlərinin hər iki ön və arxa tərəfində təbib logosu var. Qeyd edək ki, son zamanlar ən çox müzakirə olunan mövzulardan biri koronaviruslu xəstələrin müalicə xərcləridir. Məlumdur ki, xəstəxanalar doludu, hər kəsin xəstəxanada müalicə olunmaq və dövlət vəsaiti hesabına dərmanla təmin edilmək şansı yoxdur. Təcili tibbi yardım çağrıldıqda az bir neçə gün sonra gəlir. Hətta test belə götürülmür. Özəl xəstəxanalarda isə yaxma testin qiyməti 100 manatdan başlayır. Belə bir şəraitdə ümid ancaq insanın özünə, yaxınlarına, güvəndiyi həkimə və həkimin insafına qalır. Bu zaman da ortaya başqa problem çıxır. Dərmanlar tapılmır, tapılanda isə elə qiymət qoyulur ki, onu almaq hər xəstənin cibinə görə deyil. Öncə həkim tərəfindən yazılan profilaktik xarakter daşıyan reseptin qiymətini araşdırdıq. Reseptdə ancaq profilaktik dərman preparatları, vitamin C, vitamin D, parastamol kimi preparatlar var. Bir nəfər üçün nəzərdə tutulan reseptdəki dərmanların hamısı bir aptekdə 83, digərində 87 manata hesablandı. Onda bildirək ki, bu hələ müalicə deyil, xəstələnməmək üçün tədbir xarakterli dərmanlardır. Ancaq bir çox hallarda bu profilaktikada işə yaramır. Arbidol, kleksan kimi dərmanları artıq çoxdan tapmaq mümkün deyil. Əzacılar bildirirlər ki, heç depoda da sifarişə ümid etmək olmaz, hətta vitamin C belə yoxa çıxıb. Xəstə yaxınları iddia edirlər ki, adi apteklərdə tapılmayan dərmanlar isə elit aptekdə tapılır. Niyə? Bu da araşdırılmalı sualdır. Ancaq burada da aptekin saytında yazılan qiymətdən azı 2 dəfə baha satılır. Bəzi apteklərdən bildirirlər ki, gün ərzində orta hesabla 100 nəfər koronavirus müalicəsi üçün müraciət edir. Tanış həkimə müraciət edib resept yazdırırlar və evdə müalicəyə başlayırlar. Bir çox apteklərdə Arbidol yoxdur. Əvəz edici olan Arbivir 18-20 manat arasında dəyişir. Kleksan isə hər aptekdə olmur. Qandurulaşdırıcı kimi ən çox tələbat aspirin kardiyoyadır. Onu 4 manata almaq mümkündür. Əczacılar bildirirlər ki, bir nəfər orta dərəcədə koronavirus xəstəsinin müalicəsi üçün azı 1000 manat tələb olunur. Əsas pulu antibiotik tərkibli sistemlər tutur. Bir ədəd belə sistemin tərkibi 16-18 manata başa gəlir. Həkim isə ən azı 10-15 ədəd yazır.